gün axı biz 10 oktyabr tarixində ATV telekanalının çox sevilən, çox məşhur, öz sözünü deyən və uzun illərdir, 10 ildir bu, 10 il davamlı olsun, qeyd etdik axı. Biz ürəkdən qeyd etdik. Gəlin ürəkdən alqışlaq o insanları. Verilişin aparıcısı, demək olar ki, bütün ağır yükünü çiynlərində daşıyan mənim gözəl, sevimli aparıcı həmkarım. Apaq Gəncəlinə ürəkdən alqışlaq. Apaq, bu güllər sənin... gözəlliyin qarşısında, mən xanımlarım ümumiyyətlə gözəllik, gözəl xanım görəndə baxıram və zövq alıram və deyirəm siz gözəlsiniz. Bilmirəm, indi bu nə dərəcədə doğru düzgündür, amma bilmirəm, gözəlliyə dəyər qiymət verən bir insan kimi deyə bilərəm ki, bu indi çox gözəlsən və bu çəklərdə sənin gözəlliyin qarşısında çox acizdir, danışmağa söhbət çoxdur, buyurun. Yaradıcı heyətdən Ruslanı alqışlayaq, alqışlarımızla Ruslan, müxbir, verişin müxbiri. Ruslan, xoş gəldin, bir daha səni də təbrik edirəm və Tural hər yerdə var, eşidəndə onlarda da var, heç də təəccüblənmədim. Tural, sən də gəl, verişin prodüser olaraq. Nə qəşəng güldü bu? Xoş gəldiniz, xoş gəldiniz. Bilirəm ki, bugün ümumiyyətlə bu verilişdə çox maraqlı məqamlar yaşanacaq, amma onlar verilişində bu illər ərzində nələr olub, nələr olmayıb, bugün bizdə gün keçirdə biləcəksiniz. İstərdim ki, hal-hazırda Afaq salamlasın tamaşaçıları. Xoş gördük hər kəsi, Nanə səni xoş gördük. Dünən elə gecə saatlarına qədər bərabər idik, onların ad günün. Keçirdirdik. Nanə doğrudan da böyük bir yükü belə deyə də çiyinlərinə götürdüm. Elə onların aparıcılığını elədi. Bəli. Çox istədim ki, Nanə olsun. Doğrudan da həm yaxın dostumdur, həm belə də etibar etdiyim insandır deyənə. Ona görə etibar elədim elə Nanəyə. Çox sağ ol. İlkinə Nanəyə dərin təşəkkürümü bildirmək istəyirəm, əlbəttə ki. Bərabər oldular bizlə, gözəl gün keçirdik. Çox, mən sənə deyim ki, alındı Afaq. Mən sənə alqışlayıram ona görə. Təşəkkür edirəm. Sənin o gecən, o gün alındı və ayrı-ayrılıqda sizi görmək ki, artıq mən belə gördüm ki, sənə nümayəndələri səni və sənin işçilərini əzbər tanıyırlar. Adları ilə müraciət edirdilər artıq və əminəm ki, bugün bizim sizə danışacaqlarımız var. Axı, 10 il ərzində Afaq Gül, Ruslan və digər müxbirlər var, Afaq onların adını çəkəcək. Yəni, elə belə alınmır da, o sözü çıxartmaq var. Başındakı müsahibindən, o sənəkçidən sözü çıxartmaq var. İndilər ərzində olaylar, hadisələr, böyük layihələr haqqında xəbərlər və gizli məqamlardan nələr olub? Bilinməyən tərəflər daha çoxdur. Bilinən tərəflər daha azdır, belə desəm. Daha məqsədə uyğun olar. Çünki o qədər tamaşaçıların bilmədikləri, o qədər kadrda verə bilməyəcəyimiz, bizim efirdə verə bilməyəcəyimiz kadrlarımız var ki, Əfsuslar olsun ki, onu verə bilmirik. Çünki etika və televiziya mədəniyyəti deyilən bir anlam var və biz onları verə bilmirik. Ona görə tamaşaçılarımız onların, belə deyək də, dörddə bir tərəflərini tanıyırlar. Aha, dörddə bir. Bəli, o belə bir məsəl var. Deyir ki, bizə Allah dəvəyə qanat versəydi. Bəli, yaxşı ki, verməyib bizə qanat. Amma sizin bir, Ruslan, istəyədim, sən də mikrofon bir yaxın götür. Bir və hər dəfə əlində mikrofonu, Ruslan şan görsən, əlində mikrofonu gəzir. Ruslan müqənləri görəndə daha ürəklənir. Mikrofonu götürüb elə ürəklən uzadır onlara deyir. Danışın görür, divara diriyir. Əslində, ulduzların müəyyən tərəflər var ki, tanımasaq yaxşıdır müəyyən gəlir. Aha, məncə də. Onlar elə arxivdə qalsa yaxşıdır, bəlkə də zamanı gələndə çıxacaq ortaya. Biz çalışırıq. Bala zamanı gələndə biz çıxartmırıq ki, ortaya elə öz dostlar, tanışları. Ay, sağ ol, onlar özləri köməliyirlər. Biz yəni doğrudan etik normaları riayət edirik. Heç bir zaman elə məqamlar var ki, sizə tamaşaçılar göstərmirik. Yəni, ən azı sənət nümayəndəsi, sənədə olan insanda bir əsəbi deyilən bir şey var. Əsəbi alınansı bir söz ifadəni söyləyə bilər. O da seç lazım deyil. Və yaxud da ki, gərgin anında istəmədi bir adımı ata bilər. Biz sadəcə olub dəstək ola bilər ki, bir sənətdən gedən bir sənət nümayəndəsi üçün bu hadisə baş verməsin. Necə ki, Aygün bəylər sənətdən getmək qərarını verdi və biz buradan səsləndik. Neçə dəfə elə zəng vurdum. Yenə də bu kampaniyanı davam edəcəm. Amma Aygün bəylər mənim əminəm ki, getməyəcək. Ümid varam, yox, əminəm. Çünki o gedə bilməz. İkinci Aygün bəylər olandan sonra gedə bilər. Buyur, Ruslan. Təşəkkür edəm bir dənə dəvət üçün. Dünən çox gözəl keçdi. Təbii ki, sənin də aparıcılığından çox gözəl oldu. Onların 10 yaşı. Düz bir az inanılmaz gəlir. Onlar artıq 10 yaş telə məkanda belə qocaman belə deyil də bir veriliş olmaq. Amma hər zaman müasirləşən bir maqazin verilişi olmaq. Çox xoşbəxtik. Hələ onun eyfariyasındayıq belə deyil doğum günümüzün.
Yenilənəcək onlar. Yəni ki, bu vaxtda çox gözəl məlumatlar verəcək. Nələr başlayacaq? Onlar yenilənir. Aha. Onların demək olar ki, onlar dünən ağlı qaralı hər bir şeyinə son qoydular. Aha. Daha artıq onlar 10 ilə onları ağda qarada gördülər. Bəssi. Biz ağı qaradan seçməmişik. Deməzdim ki, biz artıq dediyi sözümüzü. Estağfurullah. Biz sadəcə ağı qaradan seçməyi bacardıq və onlara sübut elədik ki, biz ağı qaradan seçə bilirik. Sadəcə, təşəkkür edirəm. Sadəcə, artıq biz başqa çalarla rənglərə də üst tutmaq istəyirik. Qırmızıya keçdinizmi yoxsa? Dünən geyimizdən bəli oldu. Qırmızı yaxşı rəngdir. Bəli, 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 bəli. Qırmızı sən dünən özün də gördün ki, bizimki dünən onlar partisində, yəni biz ağ-qara parti demişdik. Hər kəs ağ-qaradaydı, nanə çox gözəl bir libastaydı. Amma biz onların qızlarım, onların ev sahibləri qırmızıdaydı. Və bu o demək idi ki, bu o demək deyil ki, yəni biz sizdən seçilirik qonaqlar, yox. Sadəcə bu o demək idi ki, ən birinci anlamı ki, biz onlarıq, magazin verilişi və siz bizə gələn qonaqlar, biz sözü üzə deyənik. Yəni, siz qırmızı studiyadan çıxacaqsınızmı bundan sonra? Yox, yox, yox. Sadəcə rəngli, çalarlar rəngli olan. Yox, sadəcə biz qırmızıya gəlir. Yəni biz o demək istəyirik ki, gəlir. Amma sizin himniniz hazırdır. Tural, sən də bir sanal himnimiz hazırdır, bəli. Nanə xanım, onlara mən gəlmişəm. Ağ qaradan çıxır indi rənglərə. Yəni başqa gözəl bir studiyamız olacaq inşallah. İnşallah. Əminik. Mən də bu kollektivə yeni qoşulmuşam və gəlişimlə ağ qaradan çıxdım. Demək istəyir ki, mən elədim. Qədəmlərin mübarək olsun. Himnimiz haqqında demək istəyirəm. Təşəkkürümü bildirmək istəyirəm. Murad Arifə təşəkkürlər. Təşəkkürlər Ceyhun Cin ləqəbli bizim Ceyhunumuza. Murad Arif bəstələdi, Cin yazdı. Cin yox. Murad Arif bəstəsi sözü Murad Arifə, aranjmanı Cinə aiddir. Hal-hazırda arxadan biz baxırıq, verək səslə baxaq, izləyək. Bəli, bəli. Dadan. Onu da qeyd eləmək istəyirəm ki, bizim komandamız bundan ibarət deyil. Aha. Bizim qızlarımız sadəcə o dünən o qədər işləyiblər ki, o qədər qaçıblar bura, yorulublar, çatdıra bilməyiblər. Onlar verilişini izləyəcək mi bütünlüklə? Mütləq, mütləq, mütləq. Hər kəs agah olacaq. İlkinə səninlə mən başladıq, sonra davam elədi. Rüfətlə Nərgiz, bizim ATV magazin verilişinin aparıcısı Samir Bayramlı. Demək istəyirəm ki, hər kəs oradaydı. Ay Selim, Çinarəm, Ülkərim, hər kəs oradaydı və bizim operatorlarımıza dərin təşəkkürümü bildirmək istəyirəm. Vüqar, baş rejissorumuz Vüqar Vəliyevə dərin təşəkkürümü bildirmək istəyirəm. ATV telekanalının rəhbərliyinə dərin təşəkkürümü bildirmək istəyirəm. Ümumiyyətlə, hər kəs sağ olsunlar. Əslində gözləmirdim, biraz fikirləşirdim ki, gəlməyəcəklər də yəqin. Müğənnilərə nə var ki? Deyirlər buradan, hə, oradan deyirlər, yox. Amma sağ olsunlar, doğrudan 99% özün gördün də. Hər kəs oradaydı. Hər kəs belə o elə bir vəzifə borcuları kimi gəldilər də, iştirak etdilər. Geyimlər də ki, odur ki, yəni necə dediyim, ağlı qaralı geyim. Çox səliqəli, ağ qara dediyimiz kimi. Bəli, uşaqların əməyi doğrudan da çox gözəl idi. Bu həftə mütləq onlara baxın, çünki bu konsertə bütünlüklə görəcəksiniz. Səsini alaq mahnını artıq mümkündürsə əgər səsini alaq. Gəlmişkən. Aha, səsini alaq. Bəli. Nənə, bu da bir ilkdir. Heç bir magazin verilişinin, yəni bugün himni olmamışdı, bunu da elədiyi ilk dəfə olaraq topladıq ulduzları bir yerə. Hər kəsə təşəkkür edirik, gələn ulduzlarda əziyyət çəkdilər, doğrudan mahnı yazılma prosesində çox qısa bir zamanda hazırlandı. Çünki özü neçədə dedi ya, bax o vaxta gəldilər, baş üstə. Özü dərd də orasındadır ki, Röya ən birinci gəldi. Ən belə vaxtında dedi 5-də, 5 tamam studiyada oxudu. Mən heç kimdən gözləmirdim. Aha. Yəni seçilən ulduzlar, doğrudan da çox seçilən ulduzlar bəli, oxudu. Bəli. Hamısı da kaprizli ulduzlardı ya deyim. Bəli. Ki vaxt
deyər afaq, onlar sabah oxuyum, onlar bir gün baş üstə. 5-də 5-də, 6-da 6-da, 7-də 7-də. Amma maraqlı sual nədir? Məsəl üçün sənə qarşı iki maraqlı sual var. İndi partlayacaq sual deyəcəm. Buyur. Biz bir xanım olaraq belə gözəllikdən danışırıqsa, sən hər dəfə belə gözəl görünüşündən danışırıqsa, afaq gəncəni tanımaq istəyən əks cinsi nümayəndələri sayı etibarı ilə saya bilibmi afaq? Yəni ki, sənə qarşı olan simpatiyası olan insanların və hər dəfə maraqlı olmaq, hər dəfə bu qədər fərqli-fərqli tərzdə efirə çıxmaq, yəni bu necə alınır? Mən düşünürəm ki, hal-hazırda tamaşaçıların və mənim həmkarlarımı sənə verə biləcək ən axlaq suallardan biridir. O say məsələsini valla deyə bilmərəm, saymamışam. Amma bir cəsarət edib deyə bilirlər mi? Yox, deməyə əlbəttə ki, deyirlər. Cəsarətlilər çıxır, deyirlər, bəli. Təşəkkür edirəm, hər zaman deyirəm ki, təşəkkür edirəm. Əgər siz bizim verilişimizə baxırsınızsa, bəyənirsinizsə, əgər o verilişin gedişatı sizi... Yox, mən sizə nəyə soruşmaqsam? Afaqın özəl dünyasına girmək istəyənlər çoxdurmu? Özəl, məsəl ki, maraqlanırlarmı bu cür gözəl xanım? Çünki səhnədə olan insanlarla biz necə maraqlanırıq? Əmin olun ki, bizə ilə bir dənə şəkil paylaşa bilmirik ya. Altından elə şeylər yazırlar. Sağ olsunlar. Doğrudan komentlər daha şey çox olur. Əsasən Nanənin komentləri çox olur. Hər dəfə baxıram, deyirəm, ay Nanə, sən bunları cavablandırsan, efirə gərək çıxmayasın. Doğrudan elədir. Valla olur, olur, suallar da olur, cavablar da olur. Amma ki, çox sevinirəm, bilsən, nənə, çox sevinirəm ki, əgər bu dəstəxətti qoya bilmişəmsə verilişdə, əgər ən azından sözümü verilişdə deyə bilmişəmsə, yenə də tək özümə görə yox, uşaqlar sağ olsunlar, mənim uşaqlarım çox böyük əməkləri var verilişdə. Əvvəllər deyirdim ki, onlar sən yadındadır, afaq birinci, ikinci gün, altı tamam tezdəndən afaq gəlirdi, verilişi eləyirdi, çünki komanda balaca idi. Bir müxbirim vardı, bir özüm idi. Çalışırdım, nəyəsə çatdırım. İndi maşallah. Maşallah, böyük misin? Doğrudan da mənə o qədər də güc düşmür. Sağ olsunlar, onların əməyi çox böyükdür. Çox böyükdür. Gülünə, küsülü qalan müğənnilər varmı sizdən, küsülü qalan? Sən xəbərin məkin olmaz, Ruslan bilər. Məndən ki, hələ küsülü, hələ olan yoxdur. Afaqamdan küsmürlər, bizdən küsülü. Bizdən küsülü, küsəndə. Ruslan. Öz boyunlarına getirir. Kral, olur hərdən belə olur. Bu normaldır, bu iş prosesisə bu olmalıdır. Heç hər kəsin belə deyilir, xoşuna gələ bilmərik. Kimsə inciyir, düzgün xəbərdən inciyirlər əksəri halda, amma bu xəbər onsuz da, onlarda olmasa da bir zaman keçəndən sonra, məsəl üçün, başqa bir yerdə ortaya çıxacaqdır. Ona görə biz anında ekskluziv çatdırdığımıza görə inciyirlər bəzən. Elə reallıqlar var, elə həqiqətlər var ki, onları görmək istəmirlər. Amma bu... Ən böyük qəbahətləri, Ruslan, sözü kəsin, ən böyük qəbahətləri də bilirsən nədir? Əslində, qəbahət deyil, olan bir xəstəlikləri, deyil mi deyim? Yəni, sözü bax, mikrofon dedi, hə, məsəl, mikrofon dedi və biz onu təbii ki, montaj eləyirik, göstəyirik də. İndi görünür, axı, bu sözü bu dedi də, mikrofonda. Axı, mən nanənin səsini mən dublaj elə bilmərəm, axı, hər kəs nanənin səsini tanıyır. Axı, mən belə demədim. Mən bu insanın başa sala bilmirəm ki, mən sənin səsini dublaj eləmişəm görəsən. Mənim səsini sənin səsini oxşuyursa. Ən aktual problemlərdən biri. Əli səsdirsə, Aysa, sən nə qədər üzləşmirsən belə məsələlərlə. Və belə, yəni hamısı deyil. Təbii ki, bəzilər var, elələr var ki, cəsarətlə demişəm və bunu təsdiq deyilirlər. Amma ki, üzləşirik də belə. Kaprizli müqayənlərlə üzləşirik. Amma həsi uğurlar arzu edirik. Həqiqətən də işiniz göz önündədir. Mən son zamanlar onlar verilişinə baxanda, bütün verilişlər təbii ki, çox peşəkar səviyyədə təqdim olunan tamaşaçılara və onlar verilişini xüsusi olaraq vurgulamaq lazımdır. Yalnız və yalnız sizə uğurlar arzu edə bilərik. Çox sevinirik ki, çünki ATV telekanalının 10 yaşlı bir verilişinin ötən gün, doğum gününü qeyd etdik. Bu bir hadisədir. Və artıq o qırmızı fon sizə düşərli olsun. Afaq, hər zaman bax belə kollektivinizdə bərabər olasınız.